Selam izleyiciler. Bu videoda sizinle 30 sağlık mövzusunu paylaşacağım. Mövzular aerohidrostatika, yəni Arximed qüvvəsinə qədər olan hissəni əhatə edir. Burada yalnız sualların özlərini paylaşacağım, yəni izahım verməyəcəm. İzahın növbəti videoların birində paylaşacağım. Həm bu testin PDF-in, həm də bu tip başqa testlərin PDF-in WhatsApp qrupunda paylaşıram. WhatsApp qrupuna da qoşulmaq istəsəniz, onun haqqında məlumatı açıqlamada yerləşdirəcəm. Öz nömrəmlə əlaqə saxlayıb, orada yerləşdirdiyim nömrə öz nömrəmdir. Əlaqə saxlayıb, ətraflı məlumat ala bilərsiniz. Sualların əksəriyyəti asandır. İçərisində bəzi bir neçə dənə çətin tipli və bir neçə dənə orta çətinlikli suallar. Çalışın izahın paylaşana qədər siz işləyib cavabları rəydə bildirəsiniz. Əsasən situasiya suallarının cavablarını rəydə sözlərinizlə yazın.
Bu suallar digərlərinə görə biraz fərqlidir. Fərqli sual işləmək daha yaxşıdır ki, imtahana daha hazır olasınız. Çünki topluda olan suallar hamısı eyni tipdir. Ona görə çalışın həm sinif testi, həm əlavə fərqli suallar çox işləyəsiniz. Farklı açık tipli suallara. Bu sualda uyğunluq sualında liftin hərəkət istiqamətinə diqqət et. Çatdıq situasiya sualı. Burada sualı sizin için oxuyuram. Elvin fizika fənnini çox sevir. Müxtəlif planetlərdə sərişmə təcili mövzusunu keçdikdə aldığı məlumatlar onu çox maraqlı gəldi. O xəyalən özünü kütləsi yerin kütləsinə bərabər radiusu 2 dəfə kiçik olan X planetində təsəvvür etdi. Bu planetdə sərişmə təcilini hesabladı. Sonra bu planetdə şarqı yuxarı atım kütləsinin hərəkətini təhlil etdi. Birinci sualda yer səthi yaxınlığında sərişmə təcilinin 10 metr bölü saniyə kvadratı olarsa, Elvinin planetinin səthi yaxınlığında onun qiyməti nəyə bərabərdir? Yəni o xəyalında təsəvvür etdiyi planetə aid. Bundan sonraki sualda Elvin bu planetin səthi yaxınlığında cismi 20 metr bir saniyə sürətlə şaqlı yuxarı atarsa, 10 neçə saniyə sonra planetin səthinə düşər. Və sonuncu da yer səthi yaxınlığında Elvinin çəkisi 440 Newton olarsa, bu planetin səthində onun çəkisi nəyə bərabərdir? Beləcə 30 sualın hər birini yekunlaşdırdım. Yenə qeyd edirəm. İzahın paylaşana qədər çalışın ki, siz özünüz işləyəsiniz. Cavabların da rəylərdə bildirə bilərsiniz. Əsasən situasiya suallarının cavabları. Sağ olun, növbəti videoda görüşənə qədər.